Azərbaycan Dəmir Yolları Bakı-Astafa-Bakı marşrutu üzrə artmaqda olan sərnişin tələbatı ilə əlaqədar olaraq 27 avqust tarixinə əlavə qatar reysləri təyin edib. Əlavə qatarlar bazar günü saat 08:25-də qatar Bakı Dəmir Yol Vağzalından Astafaya çıxacaq. 17:10-da isə Astafa Dəmir Yol Vağzalına Bakıya yola düşəcək. Bakı-Astafa-Bakı marşrutu üzrə nənəvi qrafikdən hər gün saat 08:45-də Bakıdan yola düşən qatar saat 13:42-də Astafaya, əks istiqamətdə saat 18:15-də Bakıya yola düşən qatarsa saat 23:15-də mənzil başına çatır.